danışmağınıza baxmayaraq, mən sözü elə Sevindiyin özünə vermək istəyirəm. Sevindik nəsib olur. Artıq 5 kitabın müəllifisiniz və mən sadəcə olaraq izləyə bildim, tam oxuya bilmədim. Amma bu vətənpərvərlik ruhunda yazdığın hər bir yazıda mən bilirəm ki, sənin ürəyinin mürəkkəbi var. Çünki özün bir yazar olaraq bunu yazdığın hər bir misrada yazar insan özü o duyğuları yaşayır. Sənin bu kiçik qəlbində, bu böyük vətən eşqinə görə mən sənin valideynlərinin əlindən öpürəm, evladım. Və sənə də gələcəkdə uğurlar diləyirəm. Və inanıram ki, sən möhtəşəm əsərlərin belə deyək də müəllifi olacaqsan. Və Azərbaycanımızı tək Azərbaycanımızda deyil, Azərbaycanın hüdudlarından kənarda tanıdacaqsan. Buyur, söz sənə verirəm. Bütün tədbir iştirakçılarını salamlayıram. Tədbirə və tədbir mərasimində iştirak edəmək üçün əziyyət çəkib gələn hər kəsə dərindən qarşılayıram. Bildirmək istəyirəm ki, bu günlərim üçün xüsusi əlamətlər, sevincli, hətta mən deyərdim ki, qat sevincli bir gündür. Belə ki, dövlətçilik statusunu itirməkdə ən çətin anlarını yaşamaqda olan ölkəmizin ulu öndərimiz Heydər Əliyev tərəfindən qurtuluşu xilas edildi bu gün. Bir Azərbaycanın kimi bu gün önəmi mənim üçün də əvəz olunmazdır. Bu qurtuluş günü münasibətlə hamımızı təbrik edirəm və özümü çox xoşbəxt hiss edirəm ki, belə bir əlamətlər gündə mənim kitabımdan təqdimatı keçirilir, mənim üçün də dərzini qalmaq istəyirəm. Qarabağ ağrısı ağrı bir anlayış hamımıza çox yaxşılamışdır. Hamımız bu ağrını 30 il dərdimizdə, qeymətlə, pişimizdə, hamımızda yanımızda yaşamışıq. Qasqınları, məcburi köçkünləri, ağrısını, acısını içimizdə hiss eləmişik. Mən özüm də Xocavənddə olaraq, bir qarşı məcburi köçkün olaraq, mən deyə bilərəm ki, bilmişəm ki, araşdırmışam ki, və ailəmdən öyrənmişəm ki, dədə babalarımız, anamazlarımız keçən bu illər ərzində nələr çəkiblər, hansı çətinliklərlə keçiblər. Qasqınlıq, məcburi köçkünlük, damğası adaltını yaşamaq, hamı üçün mənim dərdə axıcaydan görüşlər, şan çəkiblər. Mən də hamı üçün bundan bir çıxışmanlı aktarırım. Bu da onun sürüdür ki, bu kitabın əvvəl dəmə aldığım 4 kitabın arasında Qarabağ ağrısından üçün yer ayırmışam. Lakin hazırda iştirakçımızdan təqdim keçirilən bu kitab əvvəlki 4 kitabından görə gözlənir ki, bu kitabda Qarabağ ağrısına yox, Qarabağın sevincinə, Qarabağın azadlığı sevincinə, bu kitabda sevincidir. Möhtəşəm Zəfərin Nişanəsi adlı kitabda ölkəmizin 60-dan çox regionundan olan 76 şəhərimiz haqqında yazdığı məqalə və şeyi 365 şəhərimiz haqqında təklif elədiyim məqalə, Wikipedia səhifəsi, iki qazimin və iki dövrüsünün fərqində məqalələrin, eyni zamanda vətənpərvərlik mövzusunu keçirilən tədbirlərdə çıxışlarım yaranmışdır. Burada Zəfər sevincinə axdığım göz yaşlarında, Zəfəri canıyla, qanıyla qazananlara axdığım göz yaşlarında qarq üzümlə, yazıca uçularına çatdırmaqdan çıxışam. Bu kitabın özünü mühtəşəm Zəfər nişanəsi olaraq ədəsilə seçmişəm. Ki, şəhidlərimiz, qazilərimiz, müzəfər ordumuz mühtəşəm Zəfəri özləri bu mühtəşəm Zəfəri nişanəsinə çevirilmək. Fadəmə belə adını gətirib ki, Zəfər anlayışı, vətən müharibəsi, anlayışı şəhidlər olmadan, qazilər olmadan yarım qalmış olmalıdır. Bütün hislərimi, düşüncələrimi, duyğularımı köçürdüyüm, hər səhvdə bir şəhidimizin dastanını çevirilən bu Möhtəşəm Zəfər nişanəsi adlı kitabına, tam sona qalmanı oxumağa dəvət edirəm. Onda kitabda qəhrəmanlıq dastanları, qəlimi alınmış şəhidlərimizin olubu daha şad olan. Hörmətli tədbir iştirakçıları, icazənizlə zəhmət çəkib belə təntənəni tədbiri təşkil etdiklərinə görə müharibə əmək və silahlı qüvvələr vəkilindən təşkilatına sədri hörmətli təhər tanış etdirməyə, müavini cəli məmur təmrəla, əmin təşkilatı məmək başları, nazir məmə, nazir məmə, səbəli rayon şöbəsinin rəhbərinə, tədbirdə iştirak edilməsinin nasıl olaraq, tüm şəhər ayarlarına və bütün tədbir iştirakçılarına bir qadər şəhərlərin bildirəm, Fərmanə Tanrıqlarının İsmail Allah'ın kararını daha şaka edersin. İtirazlarınızdan çıkışını, korkuluşunu
Qoycun ruhun şad olsun. Sənə sadiq olana ürəkdən salam olsun. Sən etdin ölkəmizi. Gözəl, qəşəng Gülüstan. Səndən qorxdu, çəkindi o mənfur Ermənistan. Sən gəldin, oldu bayram. Pislər bir başa getdi. Sənin gözəl yoluna ilhamın davam etdi. Azərbaycanlıları hər yerdə birləşdirdin. Ordunu gücləndirdin, Məkkəyə verdin. Sən bu gün olmasan da əsərlərin yaşayır. Həm səhləndirdiyin Azərbaycan yaşayır. Azərbaycan yaşayır.